Ana vətən nə gözəldir elləri, göz oxşayır könül açır çölləri. Ana vətən nə gözəldir elləri, göz oxşayır könül açır çölləri. Əlvan geyib açılıbdır günlərin, əlvan geyib açılıbdır günlərin. Çiçəklərin çəmən üstə qəşəkdir, sən qəşəksən ömrümüzdə qəşəkdir. Çiçəklərin çəmən üstə qəşəkdir, sən qəşəksən ömrümüzdə qəşəkdir. Bunlar bizim boğulub boya başa çatdığımız Erin Obanın Füzuli rayonu Gecəgözlü kənd şəhidləridir. Amma hər birisi məkanı cənnət eləsin. Burada təbii ki kənd sakinləri ilə birlikdə şəhidlərimizin xatirəsini əbədiləşdirmək üçün belə bir bağça yaratmışıq. Əmək zəhmət olan maddi mənəvi dəstək olan insanların hər birisinə təşəkkür edirəm. Bunlar təbii ki, hər birisi bizim doğmamız, əzizimizdir. Eyni zamanda burada mənim 11 illik parta yoldaşlarım Əliyev Səyavuş, Front oğlu, İbrahim Ovaydın, Rəşid oğlu, eyni zamanda hərbi xidmətdə bir yerdə olduğum qardaşlarımızdır. Digərləri bizlə birlikdə səngərlərdə çinçinə olan qardaşlarımızdır. 94-cü ildə şəhadətə yüksələn qardaşların hər birisi ruhu şad olsun. Baş leytinant Məclisadə Teymur, Tehran oğlu hələ 92-ci ildə torpaqlarımız işğal olunanda cəmi 10 aylığında öz anasının qucağında kəndimizdən çıxan Teymurumuz bir zabit olaraq Füzuli torpağında Gecəgözlümüzə ilk qayıdan bir Gecəgözlü sakini oldu. 44 günlük vətən müharibəsində şücayətlə döyüşdü. Füzulidən başlayan döyüş yolu Cəbrayılın azad olunması, Hadrutun azad olunması ta Şuşaya qədər keçən şanlı, şərəfli döyüş yolu Şuşada 9-u 11-ci ayda şəhadətə yüksəldi Teymurumuz. Allah ruhu şad eləsin. Allah bütün şəhidlərimizin hər birisinin valideynlərinə səbir versin, ailələrinə səbir versin, övladlarına səbir versin. Allah hər birisinin ruhu şad eləsin. Biz də əlimizdən gələn qədər təbii ki onların xatirəsini bax beləcə əbədiləşdirib yaşatmaq üçün
bir vətəndaş olaraq, bir qardaş olaraq, bu torpağın övladı olaraq borçluyuq, öz borcumuzu yerinə yetiririk. Dünən də gördüyün kimi, təbii ki, bu, burada olan əkilləri, gülləri mütəmadi olaraq qulluq edirik, suvarırıq. İnşallah ki, insanlarımız da uzaqdan, yaxından gələn şəhidlərimizin xatirəsini, əziz bilənlərimiz də bu yoldan keçən kimlər olursa, elimizdən, obamızdan, hamısı burada ayaq saxlayıb, şəhidlərimizə öz ehtiramını bildirirlər. Gülçiçək qoyurlar rəsimləri qarşısına. Bir daha elimizin, obamızın hər birisinə təşəkkür edirəm. Gecə gözlümüzün, ümumiyyətcə Azərbaycanımız, Füzulimiz hər birisi var olsun. Cümlə şəhidlərimizin ruhu şad olsun bir daha. Təşəkkür edirəm. Təsərrüfatımızdayıq. Təbii ki, kənd yerində yaşayanların hər birisi bilir, hər birisi məlumatlıdır. Nəyin əkinçiliklə, biçinçiliklə məşğul olan insanlar. Hər birisi bilir, əkinin biçinin nə qədər əziyyətli olması, çətin olması. Təsirin təbii ki, göstərməkdədir. Ancaq buna baxmayaraq, biz də çalışırıq ki, sudan səmərəli istifadə edək, su təbii ki, itkisində yol verməyək. İsrafçılığa yol vermədən, təbii ki, öz təsərrüfatımızı, bu əkin sahələrimizi çoxarmağa çalışırıq. Bu da təbii yonca, yonca əkinidir. Hazırda ikinci suvarmadır. Onun üçün də gəlir diqqətlə suvaraq ki, kökləri zədə görməsin. Hələ çox körpədirlər. İnşallah ki, suvaraq yaxın günlərimizdə də məhsulumuz inşallah biçin olacaqdır. Dədə Qorqud filmində Azərbaycan kinoların təbii ki, hər birisi qızıl fondda saxlanılan kinolarımızdır. Biz o kinolarla, təbii ki, o kinolara baxa-baxa, o kinoları izləyə-izləyə böyüdük. Dədə Qorqud filmində deyir, torpağı qorumasan, onu əkib becərməyə dəyməz. Əgər torpağı əkib becərməsən, onu qorumağa dəyməz. Təbii ki, mən də fəxr edirəm ki, o torpağın qorunmasında da iştirak etmişəm bir Qarabağ müharibəsi veteranı olaraq. Və təbii ki, ordudan da təxris olandan, bax burada Füzuli torpağında həm öz sənətimlə məşğulam təbii ki, el məclislərində bilir ki, elmiyyədə qoşu fəaliyyətlə məşğul oldum. Eyni zamanda, bax belə, ev işləri ilə də, yəni həyət baca, təsərrüfat işləri heç yorulmadan, heç belə təbii ki
bezmədən, bax bu işlərlə də sevə-sevə məşğul oluruq. Torpaqdan halal zəhmətimizi qazanmaq üçün. Təbii ki, halal zəhmət, halal əmək heç vaxtı tükənməz. Həmişə bərəkətli olar. Alın təri ilə qazanılan, təbii ki, nə varsa o bərəkətli olar. Allah Taala da buyurur ki, ən gözəl halallıq, ən gözəl nimət, bərəkət alın tərindədir. Biz təbii ki, torpağımıza olan məhəbbətimiz, vətənimizə olan sevgimiz, xalqımıza, millətimizə, keçmişimizə və gələcəyimizə olan sayğımız, məhəbbətimiz tükənməzdir. Allah torpağımıza bir daha bərəkət versin. İnşallah ki, təbii ki, bir ölkənin, bir dövlətin, bir xalqın, bir millətin ayaqda durması üçün mütləq mənada kənd təsərrüfatı vacib məsələdir. Yəni, kənd təsərrüfatına həqiqətən də bir önəm verilməlidir ki, o ölkənin iqtisadiyyatında heç bir zaman çətinliklər, problemlər yaşanmasın. Meyvə tərəvəzlər həmişə öz dəyərini, öz qiymətini qoruyub saxlayır. Görürsün, şəhərdə yaşayanlarımız da, doğmalar, əzizlər də hər zaman kəndə üst tuturlar, kətdə olan ən belə sadəsin desəm, kət yumurtasın. Hamı kət yumurtasının sorağında olur ki, təbiidir. Yəni, o yumurtanı yumurtlayan toyuqlar kətdə, həyat bacada, bax belə təbii bitkilərlə, təbii otlarla, çiçəklərlə qidalandığı üçün onların da təbii ki, yumurtalar daha dadlı, daha sağlam olur. Biz də onun üçün, yəni kənd yerində yaşayırıqsa deməli, zəhmət çəkməliyik, baxmayaraq ki, hansı sənətlə məşğul oluruq, hansı işlə məşğul oluruq. Təbii ki, mən hələ uşaqlıq vaxtlarından, təbii ki, biz bu təsərrüfatın içərisində olmuşuq. Biz gözümüz açıq, halal zəhmətlə böyümüşük, atamız, anamız hamısı kənddə, yəni halal zəhmətlə məşğul olan insanlar olubdur. Çörəyimiz, belə deyək ki, torpaqdan çıxırdı bizim. Bizim mayamız təbii ki, o torpaqla yoğurulubdur, o halallıqla yoğurulubdur. Onun üçün də bizim üçün xoşdur. Belə, yəni bu torpaqda əziyyət çəkmək. Mən uşaq vaxtından hələ görürdüm ki, elə insanlar var ki, məsələn, məhsul vəzifədə işləyən insanlardır. Müəllimlər olsun, məktəbdə işləyən müəllimlərimiz olsun, hansısa bir müəssisənin müdiriyyəti olsun, direktoru olsun. O iş vaxtı bitəndən sonra gəlib əynini, başını təbii ki, dəyişib ev geyimində gedib öz təsərrüfatında, öz həyətində, bacasında məşğul olardı. Məsələn, heyvandarlığı ilə, əkini ilə, biçini ilə. Yəni ki, burada təbiidir. Yəni, heç bir nəsə bir çəkinməli, utanmalı bir nəsə yoxdur. İnsanlar təbii ki, hər zaman təbiiliyi sevir. Təbiiliyə qiymət verirlər. Mən hər zaman təbiətdə olanda da, belə güllər, çiçəklər arasında olanda da İlham gəlir, yəni orada canlı-canlı ifalar edirəm, oxuyuram, yəni Facebook səhifəmdə paylaşıram. Çox insanlar üçün də xoş olur, həqiqətən. Yəni, bu təbiətdən, torpaqdan gələn təbiiliyin, ilhamın da öz başqa ləzzəti var. Bəzən olur ki, məsələn, il məclislərində belə o ifanı səsləndirə bilmirsən, yəni alınmır. Amma o təbii ki, ilham pərisi anidən gəlir. Belə görürsən ki, birdən elə gözəl mahnılar insan həqiqətən də ifa edir ki, yəni insanın özünə də ləzzət edir. Yəni, vətənimiz, torpağımız gözəldir. Azərbaycanımız gözəldir. Yerimiz, obamız gözəldir. İnşallah ki, azad olan torpaqlarımızda da quruculuq işləri gedir, orada da yenə Allah nəsib qismət eləyərsə, gedib orada da əkərik, becərərik, ağaçlar əkərik,
hansı ki o 30 illik, 28 illik, yəni o həsrətdə o ağaçlar da yandı, qurudu. İnşallah yenidən abadlaşar o torpaqlarımız da, o doğma yurtlarımız da. Orada da gedib yenidən o canlanan həyatın da biz şahidi olarıq. Yəni onun qurulmasında, tikilməsində əməyimiz, zəhmətimiz olarsa nə xoş bizim halımıza. Ana vətən nə gözəldir illəri, göz oxşayır, könül açır çölləri. Ana vətən nə gözəldir illəri, göz oxşayır, könül açır çölləri. Əlvan geyib açılıbdır günlərin, əlvan geyib açılıbdır günlərin. Çiçəklərin çəmən üstə qəşəkdir, sən qəşəksən ömrümüzdə qəşəkdir. Çiçəklərin çəmən üstə qəşəkdir, sən qəşəksən ömrümüzdə qəşəkdir. Sən qəşəksən günümüzdə qəşəkdir, ay balam, sən qəşəksən ömrümüzdə qəşəkdir. Var olsun deyirəm Azərbaycanımız. Azərbaycanımız təbii ki istedadlar ölkəsidir. Sənətkarlar ölkəsidir. Gözəl xanəndələr, gözəl musiqiçilər ölkəsidir. Burdan da bütün o həmkarlarımın hər birisini salamlayıram səmimi qəlbdən. Bütün musiqiçilərimizi, bizim təbii ki arzumuz hər zaman elimizdə, obamızda, xalqımızın, millətimizin xoş günləri, toylar, müsatlardır. İnşallah ki mən buradan bütün xalqımızı, millətimizi də Ramazan bayramı ərəfəsindəyik. Bu Ramazan bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Allah tutulan orucuları, edilən niyyət və duaları qəbul eləsin. İnşallah ki, Allah cəmi şəhidlərimizin ruhu şad eləsin. Qazilərimizə Allah bu müqəddəs ayınızda şəfalar versin. Sabahdan da inşallah ki toy məclislərimiz də başlamaqdadır. Mən də sabah bir sifariş qəbul etmişəm. Yerimizdə, obamızda inşallah ki bir toy məclisimiz olacaqdır. Təbii ki, yəqin ki birlikdə iştirak edəcəyik orada Hüseyin. İnşallah ki o toyumuzdan da canlı-canlı orada çəkilişlərin olur. Bir daha təşəkkür edirəm sənə. İnşallah ki izləyicilərin də bu kadrları izləyəndə mən elə bilirəm ki onlar üçün də xoş olar. Çünki həyatda təbii nə varsa hər birisi xoşdur. Çünki biz özümüz təbiətdən yarandıq. Bizim təbii ki mayamız bax bu torpaqdan yoğruldu, gəldi. Bu torpaqda bitən, bu torpağın təbii ki suyu ilə, havası ilə qidalanan o zəmi tarlalarının təbii ki o becərilən buğdaların xəmri ilə, çörəyi ilə biz böyüdük. Bir daha Azərbaycanımız var olsun deyirəm. Sular hamısı Arazın suyudur. Həkərinin Bərküşatın suyu. Başmil kanalı ilə gəlir çıxır bax bu ərazilərə. Bütün Ağcabədi, Beyləqan, Mişliyev sular gedib çıxır. Buradan bir ceyran keçir, keçir nigaran keçir. Buradan bir ceyran keçir, keçir nigaran keçir. Sevgilim gəl görmüşəm, vaxt ötür dövran keçir. Sevgilim gəl görmüşəm, vaxt ötür dövran keçir.
Qara göz yarım mənim, əhdim ilqarım mənim. Sənsiz yaşaya bilmərəm, sənsən baharım mənim. Sənsiz yaşaya bilmərəm, sənsən baharım mənim. Su gələr ahar gedər, durnalar qatar gedər. Su gələr ahar gedər, durnalar qatar gedər. Vəfalı yaran can qurban, bir vəfa atar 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 gedər. Məftunu olmayıb könlüm heç kəsi, məftunu olmayıb könlüm heç kəsin. Ey xumar baxışlım səndən səbayı, sığındım sığındım eşqinə bir pay görmədim, dumandan səvayı çəndən səvayı. Qaytar eşqavası yan, çalan günləri, əqlimi başımdan alan günləri. Ömrümdən saymıram qalan günləri, oduna yandığım gündən səvayı. Hanı havasına uçduğum o səs, hanı havasına uçduğum o səs. Dərdə düşməyənlər dərdimi bilməyəz, tərk edib Rasimi demədim bəyəz. Əmən tərk edib Rasimi demədim mi bəs? Bir kimsəsi yoxdur səndən səvayi. Əzim qatar gedər, durnalar anam qurban qatar gedər. Bu dünya bir pəncərədir, hər gələn baxar gedər. Baxar together.
Değerli musikçilerimiz çok sağ olun, çok var olun. İl meclislerinin bəzəyə yaraşığı musikçilerimiz. Həmişə arzusu, amalı, isteği elimizdə, obamızda xoş günlər olan musikçilerimiz. Toylar, müsatlar arzusunda olan musikçilerimiz var olun deyirik. Hər vaxtınız olsun. İnşallah ki, xeyirli, bərəkətli deyirik. Elimiz obamız. Bu günləri dəyərli bir kişinin, dəyərli bir aksaqqalın ocağında Balaxan dayının gözləri aydın olsun deyirik. Atran anamızın gözləri aydın olsun. Elimizin, obamızın, doğmaların, əzizlərin. Hər birisinin gözləri aydın olsun. Burada əyləşən analarım, bacılarım deyirəm. Gözləriniz aydın olsun. Dəyərli el aksaqqallarımız, el oğullarımız, qardaşlarımız, elimizdə, obamızda olan bu xoş günün münasibəti ilə hamınızı ürəkdən təbrik edirəm və bu günləri 11 ayın sultanı olan Ramazan ayının, oruçluq ayının bayramındayım. Bu bayram münasibəti ilə hər birinizi səmimi qəlbdən təbrik edirəm. Allah tutulan orucları, edilən niyyət və duaları qəbul etsin inşallah. Bayramınız mübarək olsun deyirik. Mən təbii ki, bu ocaqda həmkarlarımla yanaşı, gözəl səslə avazlı Tirman Mehmanoğlu ilə yanaşı, bizim dəyərlimiz, elə Füzuli torpağının dəyərli övladı Gülər Üzlü Səmiyyə xanımla Bahəm Bircə, operatorlarımızla Bahəm Bircə və musiqiçilərimizlə birlə bu toya dəvət alıb gəlmişəm Araz boyunda dilbər bir göşəmizə, yağlı bəndimizə. Allah bütün ocaqlarda toylar, müsallar inşallah gələsin, qismət eləsin. Hüseyin canım ciyərimdə, daim nəvəsi də Bakımızdan gəlibdi dünən baba ocağına. Deyirəm, gedim səni təbiətin qoyununda bir çəkmişəm. Gedim bir toyumuzda, bir saatimizda da çəkim inşallah ki, mən də dedim, yağlı məndimizdə gözəl bir toy məclisimizdir. Mən səmimi qəlbdən təbrik edirəm, səbəbkarlarımız bu ocağın layiqli oğlu, övladı olan Təşkilat bəyi Nişabə xanımı. Xoşbəxt olsunlar deyirik, oğullu qızlı olsunlar deyirik inşallah. Gözlərinə çıraq olsun, onların xatirinə əziz bilən hər bir kəsin. Bir daha elimiz, obamız var olsun.
Feel the earth move and then
Hear my heart burst again. For this is the end. I've drowned and dreamt this moment.